Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında Aktual Verilişinin növbəti buraxılışı efirdədir. Aktual Verilişinin bugünkü qonağı Antiböhran Koalisiyasının üzvü Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Əli bəy, xoş gəlmiş studiyamızda. Salamlayırıq siz studiyamızda. Əli bəy, biz Antiböhran Koalisiyası və eyni zamanda böhrandan çıxış yolları barəsində danışacağıq. Əli bəy, ötən gün bir toplantınız oldu. Antiböhran Koalisiyası üzvü olaraq siz də iştirak edirdiniz. Ümumiyyətlə, son günlər bir canlanma yaranıb, həm sizin düşərgədə, həm də digər düşərgələrdə bu antiböhranla, böhrandan çıxış yolları ilə bağlı. Sizin məqsədləriniz nədir? Bizim məqsədlərimiz siyasidir və ölkədə baş verən böhran müxtəlif cür xarakterizə olunur. Bizim yanaşmamıza görə bu cəmiyyətə təqdim edildiyi kimi yalnız maliyyə, yalnız iqtisadi və yaxud sosiala yaxınlaşan böhran deyil. Bu ilk növbədə siyasi mühitin formalaşdırdığı böhrandır ki, maliyyə sferasına, oradan iqtisadi sferi, indi isə sosial mühitə sıçramağa çalışır. Bizim hesablamamıza görə bu proses dərin sistem böhranıdır və siyasi idarəçiliyi ilə bağlı olan böhrandır. Və bu canlanmanı da təbii qarşılamaq lazımdır, çünki bu hakimiyyətin idarəçiliyi dövründə bəlkə də son 20 ildə ilk dəfədir ki, hakimiyyət belə iqtisadi, sosial, maliyyə şərtləri ilə üzləşmək məcburiyyətində qalıb. Bu şərtlərin üzərinə mürəkkəb beynəlxalq situasiyanda gəldiyi də Azərbaycanın dövlət maraqları tələb edir ki, onun müqəddəratına cavabdeh olan siyasi qüvvələr fəallaşsınlar. Bu yaranmış böhranı məsuliyyətini cəmiyyətə izah etsinlər və hakimiyyəti daha məsuliyyətli olmağa çağırsınlar. Bizim fəallaşmağımız və təşkilatlanmamızın səbəbi ilk növbədə budur. Adətən gərgin anlarda, belə deyək, həmişə seçki öncəsi və yaxud da ki, digər mühüm addımlar atılmalı olanda antiböhran koalisiyasına üzv olan indiki partiyalar adətən həmişə biz onları bir yerdə görürük. Amma nəticəsiz olur, belə deyək. Parlament seçkilər öncəsində toplaşmışdınız, amma nəticə olmadı. Hindi necə? Nəticənin olacağına inanırsınızmı, Əli bəy? Deməli, seçki qabağı təşkilatların təmərküzləşməsi, imkanlarını ümumiləşdirməsi təbii qarşılanmalıdır. Çünki hakimiyyət ölkədə elə bir siyasət yürüdür ki, ölkədə siyasi institutlar inkişaf edə bilmir, onların resursları zəifləyir və cəmiyyətdə azad insan olmadığından, cəmiyyətdə liberal bazar olmadığından siyasi partiyaların resursları da hüdudsuz deyil. Bu baxımdan biz seçkilər öncəsi imkanlarımızı artırmaq nöqteyi nəzərindən birləşirik. Nəticənin olmaması seçkilərin saxtalaşdırılması ilə bağlıdır. Və ölkədə son illərdə demək olar ki, bir dənə də olsun tərəflərin qəbul etdiyi, iqtidar və müxalifətin nəticələrindən razı qaldığı, beynəlxalq çevrilərin normal seçki kimi qiymətləndirdiyi özünün rəsmi sənədlərində seçki kampaniyasının şahidi olmamışıq. Ölkədəki mövcud hakimiyyət qollarının hamısı uzurpasiya edilib bir qüvvə tərəfindən, seçki komissiyaları onların nəzarətindədir. Bu baxımdan ölkədə seçki qabağı təmərküzləşmənin və onun nəticəsinin olmamasına düzgün obyektiv qarşılamaq lazımdır. Bu vaxtki təşkilatlanma, indiki baş verən hadisələr ölkənin çox ciddi böhran mərhələsinə qədəm qoyması ilə bağlıdır və ciddi və dərindən analiz onu göstərir ki, ölkədə hökumətin zəifliyi səbəbindən, hökumətin fərsiz fəaliyyətinin nəticəsində Azərbaycan artıq borc verən dövlətdən qısa müddət ərzində borc alan, borc axtaran dövlətə çevrilib. Və misal üçün, son məlumatları sizə deyim ki, tələbələri 2 aydı təqaüd vermirlər. Təqaüdçülərin aldıqları müavinətlərdə, təqaüdlərdə yavaşıma var. Bütün bunlar hamısı göstərir ki, Azərbaycanda çox ciddi hökumətin büruzə vermək istəmədiyi maliyyə böhranı yaşanır və hökumət bacardığı qədər ört-basdır etməyə çalışır. Ancaq bir neçə hadisə, misal üçün, ötən həftə Beynəlxalq Valyuta Fondunun rəhbəri xanım Lagard açıq bəyanat verdi ki, Kristian Lagard açıq bəyanat verdi ki, Azərbaycan hökumətinə müəyyən şərtlər daxilində kreditin verilməsi mümkündür. Və yaxud da ki, Şahin Mustafayev, İqtisadi İnkişaf Naziri, Prezidentin London səfərindən sonra, bir gün sonra Avropa Yenidən Qurma və İnkişaf Bankının rəhbəri ilə görüşdü.
və orada da açıq 2017-20-ci illərdə həmin bankla Azərbaycan hökumətinin əməkdaşlığı barədə bir çərçivə anlaşması haqqında danışılıb. Bu açıq göstərir ki, hökumət baxmayaraq ki, bizim neft fondumuzda 40 milyarda yaxın vəsait olmalı idi, ancaq nədənsə böyük dünya institutlarından bank kreditlərinin alınması işinə başvurub. Bunlar hamısı əlamətləridir ki, Azərbaycan siyasətində bir canlanma olacaq. Mən ümid edirəm ki, bu dəfəki canlanma əvvəlki canlanmalardan, birləşmələrdən fərqli nəticəli olacaq və çünki bunun həm beynəlxalq şərtləri, həm ölkə daxili vəziyyət, həm hakimiyyət daxili vəziyyət, həm müxalifətin vəziyyət anlaması, ən vacibi isə siyasi proseslərin həll edici tərəfi olan cəmiyyətin bu məsələlərə biganə qalmayacağı təəssüratı yaradır və inanırıq ki, əgər müxalifət düzgün adamlar atarsa, hakimiyyət nə qədər çalışsa da bu böhranın sona qədər aradan qaldırılması mümkün olmayacaq. Müəyyən siyasi nəticələrə gətirib çıxara bilər. O ki, qaldı bizim böhran koalisiyasının istəyi ondan ibarətdir ki, bu baş verən hadisələr daha çox dinc məcrada inkişaf etsin. Ölkə normal şərtlərə uya bilsin və ölkədə təlatüm, çalxalanma və yaxud da ki, təhlükəli tendensiyalar baş verməsin. Amma ancaq fərqli baxanlar da var, fərqli düşünənlər də var sizin birləşmənizə, yəni səmimi olmadığını söyləyənlər də var, hökumətin layihəsidir deyənlər də var. Bunlara münasibətiniz necədir? Bir söz təbii qarşılamaq lazımdır. Siyasət PR üzərində qurulur. Bütün siyasi qüvvələr, siyasi biriklər cəmiyyətin simpatiyası uğrunda mübarizə aparır. Mən hesab eləmirəm ki, bizim müxalifət daxilində rəqibimiz var. Bizim apardığımız mübarizə hakimiyyətlədir. Hakimiyyətin uğursuz iqtisadi, siyasi və digər sferalarda yürütdüyü fəlsəfədir, düşüncə tərzidir. Və əgər müxalifətdən bizə təpkilər varsa, deməli, narahat olublar. Onlar da bir növ hakimiyyətin başqa versiyasıdırlar. Onlar düşüncədə monopolizmi qoruyub. Niyə o dəqiqə müxalifəti düşündünüz ki, başqa yerdən deyə bilməzdilərmi? Çünki mətbuatda mənim rastıma çıxan ifadələr məhz müxalifət nümayəndələri dilindən səslənir. Ola bilər sizdə başqa mənbələr haqqında da məlumat var. Sosial şəbəkələrdə deyib görmüşəm, mən onların müxalifətçi olmadığını doğrusu bilmirəm. Təbii, bilə bilməzsiniz, amma ki, əgər siyasi şərhlər yazılırsa, bu ola bilər vətəndaş mövqeyi ilə irəli gəlsin, ancaq daha çox siyasi tendensiyalı mövqe siyasi mənsubiyyətə malik olan şəxslər tərəfindən sosial şəbəkələrdə işıqlandırılır. Bunu normal qəbul eləmək lazımdır. Rəqabətdir. Kim cəmiyyətin simpatiyasını daha çox qazanarsa, o irəlidə olacaq. Mən hesab edirəm ki, ölkənin dekabrın 21-dən sonra üzləşdiyi situasiya ən adekvat qiymət verən, ən adekvat müdaxilə edib vətəndaşlıq mövqeyi, siyasi mövqeyi sərgiləyən birlik məhz antiböhran koalisiyasında olan siyasi təşkilatlardır. Koalisiya özü bütövlükdədir. Çünki izliyim prosesləri hamı nədənsə susqunluqla, müşahidə mövqeyindən yanaşır vəziyyətə. Ancaq mənə elə gəlir ki, bu susqunluq və müşahidəçilik Azərbaycanı gözləyən təhlükələrə adekvat deyil. Və siyasətçilərin vəzifəsi bu vəziyyətdə fəal olmaq və cəmiyyəti maarifləndirməkdən ibarət olmalıdır. Əlbə, niyə məhz antiböhran koalisiyasında üzv olan müxalifət partiyalardır? İndiki dediyiniz kəlməyə mən qarşı olaraq sual vermək istəyirəm. Niyə məsələ düşünürsünüz ki, ancaq bu partiyalar ölkəni xilas edə bilər? Başqa müxalifət partiyaları edə bilməzmi? Yox. Və yaxud onlarının hansısa bir birlik çərçivəsində, bir əməkdaşlıq çərçivəsində mümkün deyilmi iş görmək? Deməli, bizim dünənki toplantımızda mən öz çıxışım zamanı bildirmişdim ki, mən elə bilirəm ki, tərəf müqabillərim də bu fikri bölüşürlər. Biz müxalifətin tam olaraq bir yerdə olmasını arzulayırıq. Çünki cəmiyyətdə daha çox narazı təbəqə siyasi baxımdan öz mövqeyini müəyyənləşdirməyib. Onların narazılıqdan etirazçıya keçməsi üçün müxalifətin təşkilatlanması və vahid mövqeyi göstərməsi çox vacib, çox mühümdür. Ola bilər hansısa məsələlərdə, keçdiyimiz yolda, hansısa siyasi şüarlarda fərqliliyimiz olsun. Ancaq bu açıq aydın görsənir ki, bugünkü Azərbaycan hakimiyyəti Azərbaycanın artıq dövlət suverenliyinə və müstəqilliyinə bir təhlükə formalaşdırmaq mərhələsinə gəlib çatıb
Və bu hakimiyyətin siyasətini dəyişməsi üçün mi deyim, ya bütövlükdə hakimiyyətin özünü dəyişməsi üçün mi, bu platformada müxalifətin bir araya gəlməsi hətta zəruridir mən deyərdim. Ancaq bu məsələdə təkəbbür nümayiş etdirmək, mən hamıdan gücləyəm ifadəsi işlətmək və yaxud da ki, mən hamıdan haqlıyam kimi fikir sahibi olmaq mənə elə gəlir ki, ümumi milli maraqlara, siyasi və ictimai maraqlara çox böyük zərbə endirir. Dünənki çıxışımda da bildirmişəm, bugünkü fürsətdən də istifadə edib bildirmək istəyirəm ki, bu günləri Azərbaycan müxalifətinin bir hədəfi olmalıdır, o da Azərbaycan hakimiyyətinin özü yox, onun yürütdüyü siyasət. Heç bir düşmənçilik dalğasına köklənmədən, onların səhv siyasətini tənqid etməklə, cəmiyyəti arxamıza almaqla, cəmiyyəti irəli aparmaqla mənə elə gəlir ki, bu situasiyadan çıxmaq mümkündür. Ancaq mən sualınıza cavab verim ki, nəyə görə məhz antiböhran koalisiyasında olan siyasətə, orada formalaşmış düşüncə tərzində mən üstünlüyü verirəm. Azərbaycan siyasi müstəvisində bugün təxminən aşağı-yuxarı 3 siyasi mərkəz formalaşıb. Onlardan biri açıq surətdə hökumətlə düşmənçilik tezliyinə köklənib və orada bir ölüm-dirim savaşına köklənmək istəyi var. Bu açıq sezilir və həm ritorikada, həm vasitələrdə, həm davranışlarda, həm də son illərin siyasətində açıq görsənir ki, kimi ilə əməkdaşlıq etməyin elə bir ciddi fərqi yoxdur. Azərbaycanın taliyinin necə olmasının fərqi yoxdur, tə ki bu hakimiyyət geçsin. Və yadınızdadırsa, Ərəb Baharına həmin tərəf başlanğıc vermişdi və o proseslərdə iştirakçı olmaq istəyirdi. Yəni, Ərəb Baharının baş vermiş inqilablara bir diqqət yetirsiniz, görərsiniz ki, bir sıra dövlətlər artıq öz dövlət mövcudiyyətlərini itiriblər. Və yaxud da 13-cü ildə Rusiya ilə əməkdaşlıq eləyərək Azərbaycanda prezident seçkilərinə Rusiya kimi Azərbaycan dövlət müstəqilini təhdid altında saxlayan bir mərkəzdən qaynaqlanmaq özü yanlış siyasət idi. Təəssüf ki, bəzi siyasi qüvvələr o prosesə qoşulmuşdular. Bu misallarda mən onu demək istəyirəm ki, Azərbaycanda həqiqətən də siyasi qüvvələr var ki... Bu misaldan daha çox ittiham oxşayır, Əlbəy. Bu mənim mövqeyimdir. Mənim haqqımdır, mən necə düşünmək istəyim. Mənə məxsusdur, mən o vaxtı da indi də hesab eləyirəm ki, bizim siyasi qüvvələr heç bir xarici gücdən, xarici dəstəkdən istifadə etməməlidirlər, ölkənin daxili gücünə köklənməlidirlər və daxili gücündən qaynaqlanmalıdırlar. Bizim siyasi qüvvələr? Bizim siyasi qüvvələr. Bəs hakimiyyət necə? Hakimiyyət deyinilə. Bəs amma hakimiyyətdən danışmırsınız? Bəhrilənir. Sizin suallarınız müxalifətə yönəldi. Mən əvvəldə dedim, axı bizim hədəfimiz hakimiyyət deyil. Siz fərqli izahını istədiniz, mən fərqli sizin nəzərinizə çatdıram ki, biz Azərbaycanda danışıqlar yolu ilə ölkədəki siyasi, iqtisadi, maliyyə və digər sferalarda mövcud olan problemləri hakimiyyətlə dialoq nəticəsində çözmək niyyətindəyik. Əgər hakimiyyət bu dialoqdan imtina edərsə, hakimiyyət ölkəni böhrana daha da dərindən yuvarlanmasına rəvac verərsə, təbii ki, hakimiyyətə qarşı bizim mövqeyimiz digərlərindən heç də prinsipiallığı ilə fərqlənmir. Və mən bir daha bu sualın cavabının yekununda onu demək istəyirəm ki, Azərbaycan müxalifətinin bütövlükdə bir vəzifəsi var, bu hakimiyyətin siyasətini dəyişdirmək, alınmasa özünü dəyişdirmək. Ona görə də bu yolda hamı ilə əməkdaşlıq etməyə hazırdır bizim koalisiya. Hesab edirik ki, digər siyasi qüvvələr də müxalifətdə olub bu hakimiyyətin dəyişməsini istəyən qüvvələr bu əməkdaşlığa yox deməməlidirlər. Yox, mən sualımı başqa formada səsləndirməli olacağım. Mən hakimiyyətin başqa güclərlə əməkdaşlıq etdiyini önə çəkmək istəyirəm. Hakimiyyətdə qalmaq üçün. Bunlardan danışmırsınız ancaq hansısa bir ittiham irəli sürürsünüz, hansısa bir müxalifət təşkilatına qarşı? Mən heç bir təşkilata qarşı ittiham irəli sürməmişəm. O vaxta demişəm, indi demişəm, mövqeyim dəyişməz olaraq qalır. Bu ittiham deyil, bu faktların konstatasiyası ittiham kimi qəbul edilməməlidir. Mən sizə təklif edirəm, burada debat təşkil edin, gəlin onların özünə də bu məsələlərin hamısını qalır. İmkan olan kimi böyük məmniyyətlə. Gələk hökumətin üzərinə. Hökumət açıq görünür ki, bu yaranmış vəziyyətdə özünün maraqlarını təmin etməyə çalışır. Və mən bugünkü hakimiyyətin siyasətini digərləri ilə əməkdaşlıqdan daha çox hər hansı bir addımın atılmaması üzərində köklənməsini vurgulanmaq istəyirəm, altını cızmaq istəyirəm. Diqqət yetirin. Prezidentin Dağlıq Qarabağ məsələsi ətrafında səlahiyyətli nümayəndəsi Araz Əzmov Avstriyada müsahibə verir. Və Azərbaycan maraqları nöqtəyi nəzərindən çox ziyanlı, çox təhlükəli
və mənə elə gəlir ki, müəyyən mənada bugünkü reallıqlara uyğun olmayan bir tendensiyadır. Ancaq hakimiyyət bu günləri məhz xarici siyasətdə heç bir addım atmamaq üçün, hamıdan məsafələnmək üçün, yaranmış Suriyadakı vəziyyəti görə, yaranmış ümumüsəlman koalisiyasından, hərbi koalisiyasından kənarda durmaq üçün, Rusiyanı özündən narazı salmamaq üçün, İrandan məsafələnmək üçün bu cür bəyanatla çıxış edir. Baxmayaraq ki, Azərbaycanın strateji baxımından milli maraqlarına uyğun olmayan mövqeydir. Və mən bugünkü hakimiyyətin siyasətini kənardan qaynaqlanmaqdan daha çox kənardan məsafələnmək siyasəti kimi, taktikası kimi görürəm. Başqa bir misal deyim sizə. Uzun müddətdir Azərbaycan hakimiyyəti, Azərbaycanda olan siyasi və vicdan məhbuslarını göz ardı eləyir və belə kateqoriya insanların olmamasını deməyə çalışır. Ancaq diqqət yetirin, Prezidentin ABŞ səfərindən qabağı yeni bir Əf komissiyası tərkibi formalaşdırılır, kifayət qədər səlahiyyətli nümayəndələr ora cəlb edilir. Bu, Amerika səfərinin hazırlığı kimi qiymətləndirilməlidir. Və mənim fikrimcə, hökumət çalışır ki, beynəlxalq çevrələrlə özünə qarşı aqressiya formalaşdırmasın. Mən dünyada bu hakimiyyətlə əməkdaşlıq eləyən belə ciddi qüvvə də görmürəm. Burada söhbət ondan gedir ki... Siyasi güclər məsələsindən gedir söhbət. Siyasi güclər dedikdə siz özünüz bilirsiniz ki, Azərbaycanın içində də, hakimiyyətində də Rusiyanın 5-ci kolonunun üzvləri çox belə son vaxtlar, ümumiyyətlə... Hətta mən deyərdim təhlükəli şəkildə fəallaşıblar. Yəni, mən demək istəyirəm, sizdən onu soruşmaq istəyirəm ki, siz onların adını çəkmirsiniz, yəni onların adını çəkmirsiniz, onların fəaliyyəti haqqda danışmırsınız. İndi başa düşdüm sizin sualı, bu da o sualı da aydınlığa gətirəm. 13-cü il hadisələrində məhz Moskvanın 5-ci kolonu təkcə müxalifətin daxilində deyildi, hakimiyyətin də daxilində var idi. Yadınıza bir faktı salın. Yeni Azərbaycan Partiyasının o vaxt ki, namizədi müəyyənləşdiriləcək qurultayı avqust ayının 1-ci 10 günlüyünə təyin edilmişdi. Uzadıldı. Əksinə, önə çəkildi. İyun ayının 1-ci yarısında onların qurultayı keçirildi və prezidentliyə namizəd iyun ayında elan olundu. Məhz o hərəkata İbrahim Bəyova dəstək verən hakimiyyət daxili qüvvələrin və yaxud da hakimiyyətin daxilindən yeni bir namizədin ortaya çıxmamasına etiraz eləyən hakimiyyət daxili qüvvələr Moskva ilə əlaqəli fəaliyyət göstərilir. O aydın görsənirdi. Və bu günlər Azərbaycanın daxilində yürüdülən siyasət, siz bir parlamentə diqqət yetirin. Parlamentin bugünkü heyətinin tərkibində çıxışlar, ən qabarıq çıxışlar nəyə qarşıdır? Azərbaycanı imperiyadan qopartmış Məmməd Əmin Rəsulzadəyə qarşı. Bu dövlətin banisi Məmməd Əmin Rəsulzadəyə qarşı. Haçan seçilib bu adam? Yeni heyətdə. Yəni, Lavrovun Bakıya gəlişindən sonra formalaşmış parlament seçkilərinin siyasət haqqında qərar qəbul olunduqdan sonra bu adamlar parlamentə düşüblər. Başqa bir partiyanın sədri daxil edilib parlamentə bugünkü tərkibdə. Fikir verin, hədəfi ancaq Ağ Evdir, ABŞ siyasətidir. Yəni, bu açıq göstərir ki, Azərbaycan hakimiyyətinin daxilində nəinki 5-ci kolon mövcuddur, hətta o kolon müəyyən məsələlərdə dominantlıq imkanlarına da malikdir. Bu, Azərbaycan dövlətçiliyi üçün təhlükədir. Azərbaycan dövlətçiliyi üçün təhdiddir. Və təəssüf edirəm ki, digər əlamətləri də var Azərbaycanda həmin 5-ci kolonun fəaliyyətinin. Bunun ən çox əks təbliğatçısı mənəm. Azərbaycanda görün, nə qədər Rus bölmələrinə cocuqlarımız verilir. Birinci sinfə qoyulur. Nə qədər görün Bakının şəhər mərkəzlərində bu rus dilində bölmələrin sayı artıb və nə qədər insan rus dilində məişətdə danışır. Mən bir faktı deyimsə, bu Avropa oyunlarının açılışına biz dəvət almışdıq və hökumət lojasında əyləşmişdik. Mən dəhşətə gəldim ki, nə qədər bizim nazirimiz birbirindən rus dilində ünsiyyət saxlayırlar. Yəni, bu rus düşüncəsinin, rus təfəkkürünün Azərbaycan məişətinə gətirilməsi məhz 5-ci kolonun siyasətinin nəticəsidir və ona görə bu günləri Azərbaycan rəsmiləri böyük ruh yüksəkliyi ilə bildirirlər ki, Azərbaycanda 100 min, 150 min rus dilində təhsil alan gəncimiz var. Baxın, Azərbaycan dövlət müstəqilliyini əldə eləyib, dövlətimiz 25 ildir mövcuddur. Azərbaycanda 20 yanvar hadisələrini törədən
Rus işğalçı qoşunlarıdır. Azərbaycanın Dağlıq Qarabağ bölgəsini işğal edən Rus qoşunlarıdır. Erməni birləşmələrinin bir yerdə yeri gəlmişkən bir neçə gündən sonra Xocalı faciəsini qeyd edəcək. Xocalı faciəsində 360-cı polkun iştirakı artıq sübut olunmuş, alayın iştirakı sübut olunmuş bir tarixi faktdır. Bütün bunlara baxmayaraq Azərbaycan Rusiyadan qopmaq əvəzinə, Rusiyadan məsafələnmək əvəzinə Avrasiya İttifaqına qoşulmaq, Avrasiya İqtisadi Məkanının üzvü olmaq haqqında parlamentdə çıxışların şahidi oluruq. Təəssüf olsun ki, partiya sədrləri, məhz hakimiyyət məmurları tərəfindən maliyyələşən partiya sədrləri bu günləri baxmayaraq ki, Elçi Bey'in şinelindən çıxıblar, onlar Azərbaycanın Avrasiya İttifaqına qoşulmasının bir təbliğatçısı, şarçısı kimi rol almaq missiyasını öz üzərlərinə çəkiblər. Bunlar bir faktdır. Biz müxalifətdə olduğu qədər də hakimiyyətin içində olan və bütövlükdə cəmiyyətdə olan Azərbaycan müstəqilliyinə xələl gətirə biləcək istənilən mövqe istəyir. Qərbpərəst olsun, istəyir həlləci dərəcədə ruspərəst olsun. Bu mövqelərin əleyhinə olan biz millətçi qüvvəyi, bizim partiyanı mən nəzərdə tuturam, bizim partiyanın siyasi xətti ondan ibarət ki, siyasi qüvvələr siyasi baxımdan yalnız Azərbaycan maraqlarına xidmət etməlidir. Antibehran koalisiyası məsələsində qayıdaq, oradakı fəaliyyətiniz barəsində hələ də mən suallarım var, soruşmaq istəyirəm. Bu həm də kənardan bir başqa cür dialoq, əməkdaşlıq məsələləri bir qədər belə deyək, səmimi olub-olmaması sual doğurur. Ki, bəzilər deyirlər ki, bu həmin partiyaların sədrlərinin və yaxud koalisiyada birləşənlərin özlərini hakimiyyətə təqdim etmə proqramıdır və yaxud da ki, böhrandan yəni əməkdaşlıq necə ola bilər ki, başqa formada? Siz bizlə koalisyon hökumətə gəlin demək necə ola bilər ki? Çünki bu fikirlər səsləndirilmişdi həmin o koalisiyada. Yəni bizimlə əməkdaşlıq edin demək o deməkdir ki, biz bu sistemin uzun ömürlü davam etməsində, bu hakimiyyətin yaşaması üçün əlimizdən gələn köməkliyi etməyə hazırıq. Belə səsləndirənlər də var. Buyurun. Mən sizə bir Azərbaycan vətəndaşı kimi qarşılıqlı sual verirəm. Siz bir vətəndaş suallara cavab vermirəm. Bir vətəndaş olaraq sual cavab vermirəm, amma ki, öz münasibətinizi qısaca bildirə bilərsiniz. Siyasətə də kifayət qədər bilirsiniz. Azərbaycanda siyasi qüvvələrin bir-birinə söyüş, barışmaz mövqe daşatmasını alqışlayırsınız, yoxsa mövcud problemləri prinsipial olaraq dilə gətirib bunların masa ətrafında çözülməsini tərəfdarısınız? İkincisi. Amma səmimi olacaqsın. İndi mən səmimiyyətə gələcəyim. Başqa nümunələr deyim sizə. Biz ərazilərimizi işğal etmiş düşmən tərəflə, Ermənistanla Minsk qrupu çərçivəsində danışıqlar aparıq, yoxsa yox? Aparıq. BMT-nin təşəbbüsü ilə İsveçrə ərazisində Suriya müxalifəti və iqtidarı danışıqlara razılıq verib, yoxsa yox? Verib. Təmasları olub. Bəli. Biz belə isə Azərbaycan hökuməti ilə şəxsən mənim heç bir düşmənçilik münasibətləri mövcud deyil. Ortada bir Azərbaycan taleyi müqəddəratı kimi vacib bir məsələ var. Belə olduğu halda biz nəyə görə bir masa ətrafında oturub bu məsələləri açıqca mətbuatın qarşısında prinsipial olaraq müzakirə etməməliyik? Bu vaxta qədər olan təmaslarda bizim siyasi məhbusların, bizim dedikdə mən o adamların hər birini öz partiyamıza mənsub siyasi məhbus sayıram. Baxmayaraq ki, onların bizim partiyayla heç bir əlaqəsi yoxdur. Onlar bizim camiyənin, bizim düşüncənin itkiləridir. Biz onların məsələsini hər dəfə o dərin masanın ətrafında prezident səlahiyyətçisinə, prezidentin səlahiyyət görəv verdiyi bir şəxsə mütəmadi olaraq üzbəsürə çatdırmışıq. Onlar icra eləmiyiblər, onlar əhəmiyyət vermiyiblər başqa tərəfidir məsələnin. Ancaq hər bir vasitədən, hər bir təmasdan istifadə edib ölkənin köklü problemlərinin müzakirəsinin bunu nəyə pisdir ki? İndi gəlirəm səmiyyət məsələsinə. Bir nəfər Azərbaycanda çıxsın mənim, özümün və rəhbəri elədim Vətəndaş və İnkişaf Partiyasının. Bu hakimiyyətlə hər hansı bir əlaqədə olmasını sübuta yetirən bir fakt qoysun. Amma bizləri, mən özümə cavabdəyəm və rəhbəri edirəm təşkilata cavabdəyəm, amma bizləri, baxmayaraq ki, biz böhran koalisiyasında iştirak edirik, ittiham eləyən tərəflərin istənilən haqqında bu hökumətlə, məhz bu hakimiyyətlə əməkdaşlıq eləmiş, oportunistik eləmiş, strike breaker eləmiş nümunələrini yüzlərlə saya bilərəm. Və parlamentə düşməyəndən sonra müxalifətə çevrilmiş, müxalifət olmuş, əlində mikrofon İlham Əliyevi tərifləyib bu xalqa sırayan,
şəxslərin indi İlham Əliyevi tənqid etməsinin səmiyyətinə mən inanmıram. Məni düz başa düşün. Düzdür, tövbə qəbul olunandır. İnsanların səhvini etiraf etməsi qəbul olunandır. Mən müsəlmanam və bunun nə olduğunu anlayıram. Ancaq hansımız daha çox səmimi o suala cavab axtarmaq lazımdır. Vaxtı ilə səhv eləmiş, düşünə-düşünə səhv eləmiş, bilə-bilə səhv eləmiş. Baxmayaraq ki, biz uzun müddətli bu hakimiyyətin ilk gündən müxalifətində olan şəxsəm mən. Düz siyasət yürütmədiyini bildirən tərəfi. Heç bir prosesdə bu hakimiyyətə dəstək verməmiş tərəfi. Bircə Azərbaycan dövlət çıxarları olmayan yerlərdə. Bizi qeyri-səmmiliyidir, ən azı bizim partiyanı ittiham etmək, sadəcə olaraq qeyri-səmmiliyin ən bariz nümunəsidir. Antibiyoran koalisiyası olaraq son harasa 5 dəqiqəmiz qalıb verişin sonunda. Mən istəyirdim təkliflərinizi eşitək. Nə təklif etmək istəyirsiniz? Cəmiyyətə mi, hökumətə mi, hakimiyyətə mi, nə təklif edirsiniz? Gəlin, başqalarının dediyindən qoparaq, bizim real olaraq böhran koalisiyası kimi cəmiyyətə təkliflərimiz, hakimiyyətə təkliflərimizi müzakirə edək. Bu günləri bizim bir şüarımız var. Növbədən kənar parlament seçkiləri, koalisyon hökumət. Gəlin görək, bu şüarları həyata keçirmək mümkündürmü, yoxsa yox? Biz növbədən kənar parlament seçkilərini ölkənin sabitləşdirici faktoru kimi görürük. Çünki Azərbaycan konstitusiyasında təsbit olunmuş kimi, olunduğu kimi, hakimiyyətin qolları bir-birinə qarşılıqlı nəzarət funksiyasını həyata keçirməlidir. Müxtəlif strukturlar yaranır hökumətin ətrafında və onların cəmiyyətə verəcəyi fayda da çox böyük şübhə doğurur. Nədən birinci cəmiyyətə ictimai nəzarət funksiyasını yerinə yetirməli olan qanunverici hakimiyyət qolunu biz legitimləşdirməyik, ancaq hansısa əlavə strukturlar yaradaq. Gəlin, başqa tərəfdən suala yanaşaq. Hakimiyyət razı olarmı ki, üzərində oturduğu və faktik olaraq notarial funksiya yerinə yetirən bir parlament heyətindən imtina etmiş olsun? Təbii ki, yox. Ancaq biz bu yaranmış vəziyyətdə ən radikal şüarlardan biri kimi məhz parlament, növbədən kənar parlament seçkilərini birinci məsələ kimi qabartmışıq və bunun davamı ilə bunun da, ardıcıl olaraq davam etdirilir. İkinciyi keçməmişdən əvvəl birinci məsələ ilə bağlı istəyirəm, sual verim. Bu parlament yeni parlamentdir. Yəni, ötən il seçilib bu parlament, ötən il yığılıb bu parlament. Həmin, belə deyək, qaydı ilə, həmin şərtlərlə, həmin Mərkəzi Seçki Komissiyası ilə keçirmək mümkün olacaq mı? İstədiyiniz parlamenti qura biləcəksiniz? Əvvəla onu deyim sizə ki, çox yaxşı ifadə işlətdiniz. Məhz yığılıb, seçilməyib, yığılıb. Mən deyərdim ki, təyin olunub. Əslində bizim parlamentin nümayəndələri deputat deyillər. Onlar məmur funksiyasını yerinə yetirirlər. Bir diqqət yetirin. Bir neçə nəfər istisna olmaqla, mən əminəm ki, orada vicdanlı adamlar var. Sadəcə olaraq bu günləri siyasi konjunkturlara ürəklərini istədiyini açmağa imkan vermir. Bir neçə nəfər istisna olmaqla, görün bu böhrana, bu parlamentin içərisindən adekvat bir təpki gəlirmi? Bir mövqe bildirilirmi? Başqa bir misal deyim parlamentin rəhbəri ilə bağlı sizə. Prezident Nazlıfana minməyi təklif elədi. Bəli. Fikir verdiniz ki, həftə ondan sonra komitə rəhbərlərinə Mercedes markalı maşınlar bağışlanıldı. Yəni, artıq bu parlament prezidentin də dediyi ilə hesablaşmır. Çünki bu parlament məmurlaşıb, harınlayıb və rahat həyat istəyir, yaxşı yaşamaq istəyir və bugünkü ölkənin şərtlərinə uymaq istəmir. Mən sizin sualınıza qayıdaraq onu deyə bilərəm ki, siyasi iradə olarsa, Azərbaycan hakimiyyətinin lap üst qatında normal ölkədəki siyasi tabanı heç olmasa qismən, formalaşdırmaq istəyi olarsa, hətta bu seçki komissiyalarla, hətta Məzari Pənahovun özü ilə normal seçki keçirib parlament formalaşdırmaq mümkündür. Mən o şəxsi heç bir halda aşağı almağa niyyətim yoxdur. Bugünkü siyasi konjunktur onu o hala salıb, o kökə salıb və mən inanıram ki, ölkənin siyasi şərtləri fərqli olarsa, hətta onun heyəti ilə belə, onun rəhbərliyi altında normal seçki keçirmək mümkündür. Və mən əminəm ki, normal seçki keçirirlərsə, Yeni Azərbaycan Partiyasının resurslarını nəzərə alırıqsa, onların üstünlüklərini, maddi üstünlükləri və resurs üstünlüklərini nəzərə alırsa, bir sonra deputat kreslolarında onlar əyləşəcəklər. Ancaq müxalifətin də, cəmiyyətin də əksəriyyətin istədiyi insanların parlamentə düşmək imkanı və orada siyasi spektri əks elətdirmək imkanı, orada siyasi mübarizə imkanları yüksək olacaq və mən hesab edirəm ki, məsələ bir parlament Azərbaycan hökuməti üzərində əsas ictimai nəzarət funksiyasını yerinə yetirə bilər və Azərbaycanın siyasi həyatına, beynəlxalq həyatına adekvat münasibət sərgiləyə bilər. Biz bu mövqeyin tərəfdarıyıq. İkinci məsələ QHT
üzr istəyirəm. Koalisyon, hökumət məsələsi 2 dəqiqə vaxtımız var. Biz hesab eləyirik ki, əgər ölkədə normal parlament seçki keçirilərsə, hökumətin istefaya getməsi və yeni şərtlərə uyğun koalisyon hökumətin qurulması bir zaman məsələsi olacaq və hökumət əgər parlament məsələsində güzəşti qəbul edərsə, koalisyon hökumətinin də formalaşmasına razılıq vermək məcburiyyətində qalacaq. Çünki saat ba saat vəziyyət hakimiyyətin ziyanını işləyir və bu vəziyyətin aradan qalxmasının bir yolu var, neftin qiymətinin qalxması. Və neftin qiymətinin qalxması necə deməklərindən asılı olmayaraq, siyasi konyunkturaya bağlı məsələdir və yaxın illərdə qalxması gözlənilmir. Ayrı cür ifadə etsək, bu Azərbaycan hökumətinin 80 yaşlı rəhbərinin, hərəkətsiz rəhbərinin, dinamik olmayan hökumət başçısının bu böhrandan çıxmaq imkanları sıfıra bərabərdir. Təşəkkürümü bildirəm, Əli bəy. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün qonağımız Antiböhran Koalisiyasının üzvü, Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev idi. Növbəti görüşlərə dək salamat qalın.